Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. My tea's gone cold, I'm wondering why, but out of bed alone. The morning tea. İçdiyim yerdə suyu seylədin, burnumdan gəldi. Davay, introduction, bled. Həmişə burnumdan gəlsin. Həmişə burnumdan dəftərim. Həmişə nuş olsun sənə. Həmişə hal olmasın. Öpürəm brat. Nəsə toks. Brat çox toksik olmadı. Qaytar təzədən bayaqçı söyüşdü versiyasını. Deyirəm də brat, deyirəm. Bu yerini kəs, toksik versiyanı saxla. Davay, davay. Mən özü milyon dəfə salamlama eləmişəm. Milyon birinci dəfə eləyirəm. Salam əziz uşaqlar, salam hamınıza. Trigger Deception kanalına xoş gəlmisiniz. Trigger Deception Mag burada. Sonuncu bölüm ümid eləyirəm olacaq. Yox, yox. Yox, sonuncu bölüm deyil. Bilsəm niyə? Çünki mən sonuncu 2 saat deyək. Sonuncu saatlar deyək, çünkü mən axırıncı oynadığımızı 1 saat yarım oynadıq, 2 bölümü böldüm, 45-45. Hı, onu hələ ki baxamadım, gel baxacağım. Hayda. Tak, buradan ara gedirik, hə. Hop! Və gamepadla... Birinci 45 dəqiqədən bir dənə fasilə eləyərik, olarmı? Davay eləyərik. Bunu bilirəm, bu çox zor oyuncaqdır, bundan istəyirəm mən bir dənə. Bu pişik şey deyilmi bu? Hə. Hey, zordur. Gel gidelim ki bakalım. Neyse, bu heç ne eləmədi. Deyə, hara getməliyik? Mən Kapitan Amerikayım, sən də oxuyabilirsən. Mən nətər oxuyurdum, yadımdan çıxıb. R1, R2 bas. R2, L2. O. Ha. Bizi deyək. Gel, mini game var burada. Ne olun, bəki. Gel, mini game var burada. Gəldim, gəldim. Kiməsə gələt edir, mini game var. Oy, mikrofonu çırptım. Tak, aha. Başladırıq. Dən, RT hansıdır? RT, sağ trigger. Qatlanan, qatlanan tayı, sağdakı qatlanan. Oo. Adiyan. Hiç içmedim ben, içmem de. Aa, Brin. Aaaa. Təxmini tuttum temanı. Biliyorsun. Mən vabşi yadımdan çıxdı, nədər başlamaq lazımdır, R2 falan teması yadımdan çıxdı. Baya, mənə bayaqdan R2-ni öyrədirsən. Yadımdan çıxdı prosto, bayaqdan şey deyirəm. Stiki çatın deyil. Çalışım, görürüm getmir. Nə çatın da zor. A, sən mən keçdin. Ama burada tema bir sənə deyil. Düz yolda sıxırsan, şey, pavarot eləyəndə də tez-tez basırsan. Yo, orasını tutdum temanı. Gəl getdiyə, gəl. Şimdi uşaqlar oyuna axır ki, qayıtdıq. Ha, onlar heç bilməyəcəklər bunu. Mənə kamara xuy... Oy. Məndə kamar sırtıqlaşıb. Kamar gəlib bir şeyə. Adını sə... Ağzının içinə. Bu niyə belə qorxuludur bura? Niyə belə möhtəşəmdir? İşıqlandırmaya bax. İki dənə fərqli yanaşma. Niyə qorxuludur, niyə möhtəşəmdir? Aaa! Düymələri səhv saldım. Tərcümə eləmıq. Nəsə super hero dedik. Mənim niyə qalxanım yoxdur? Çünki sənin gözəl səsin var. Deyir, hazır ol dəyişməyə. Mən dedim ona. Dəyişərəm də. Aa! Haydi orda. Allah. Allah. Zaten məndə belə bir şey var. Səsinlə bir şeylə udaqla oyna. Belə bir şey eləyə bilirəm, bax. Nədir indi, hiç baxmadım. Angırdım kasetin üstünə. Yazıq kasetində günah var idi. Qapını bağlamışdı. Demon öxtü 15. Qırıblar bunu. Qırıblar, düzəldərik. Oxu, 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 çıxsın geçsin də. Çəş teyti burada olaydı, qəşək oxuyardı. Tak, uşaqlar, mən arada orada
sok içəcəm. Blə, qırmızı disklərə dəymə. Ona görə də məndə də sok var. Abi bana bir sok. Dinamikada dəymək olmaz. Nə yaptın? Aha, burada necə keçim? Ha? Mənsiz getdin mal. Brat, onsuz da mənim də benzinim qutardı. Lol, biraz tez getməliyik deməli. Na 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 na. Amma qızın səsi qəşəngdir ha. O heç. Deyərdim nəyə oxşuyur oxumağa, amma deməyəcəm yaxşı. Sirenaya oxşuyur brat. Yox, yox, başqa şey. Ya bir pis pauza qoymaq olacaqsan. Pis şeylər fikir danışma. Yox, yox, pis bir şey deyil, pis bir şey deyil, amma gülərsən. Pauza qoyda bilərəm. Yox, pauza qoyulacaq şey çıxa lazımdır. Yox. Pauza qoyulacaq şey çıxa yox brat. Nə olar? Yox brat, bunu mən videodan kəsmək istəmirəm. Deyəcəm kəsməli olasın. Kim sən orada qalxır o? Ay yaşa. Burada bir dənəsi də var. Cəhara tollandım ay gözdə. Aa, məndə ki bu qalxın indi fikir verdim. O şeydir, barabandakı şey var e. Ha. Barabandakı o şey al tarilka. Ha, o da sabahın xeyir. İndi fikir verirəm. Karoşi gəl qutar. Zor temada bu. Ona bax. Gəlsən bura. Gəlsən bura, burdan meşləyirsən bunu. İyi getdik. Ox, nə zordur. Oxu, oxu. Vur, vur, vur. Sən vurmalısan button. Vurdum da, amıx vurdum da. Aa, qəpik salırıq onun üstünə qəşə. Deyəm, mən də götürməliyəm qəpiyi. Götür, damıq, nə olacaq götürəndə nə olacaq? Ha, mən də suyu götürməliyəm. Gün. Bitmədi. Davay, gəl. Abi. Oo. Biz yaddan çıxıb tərcümə eləmirik, heç heç nəyə. Hə, tərcümədik. Oo, mahnıya bax, oho. Tərcümə eləmiq. Hayda, Airbnb ertəyən səhv saldım. Nəyin tərcümə eləmək, eşitmirəm mən. Gör nə deyir. Babasının mahnı oxuyanı da onu deyir də. Deyir ki, istəyərdim ki, babam bunu görər, nəsə böyle bir şey. Baba bilsə nə deyərdi bunu görsəydi. Aa, küpə uşağı, bizim vaxt qəşəng mahnılar var idi. Oho. Neydi? Vur görək. Ora salacaq. Niyə? Vur bir də. Ha, sən durmalısan orada da. Bak, get görmə o tərəfdə. Vurdum, durmuşum. Aha, nə vardın orada? Mən bunu harası da aparmalıyam. Mən buradan mən buradan angırıram, oradan sənə dinamikdən çıxır. Lol. Aha, tema de bu. Məqsəd nədir ki orada aşağı? Harası getmək. Nə zor tema de? Yürü görəyim. Ay tema de. Qırdıq, dağıtdıq ya texnika. Nə ziyankar şeylər ya biz. Səsini artırıram bile. Yox, nəsə başqa bir şey eləyirsən. Səsini artırdım. Vur görüm. Yox, mən nə tərsə keçməliyəm o tərəfə. Keçəmirəm axı. Ay da, dinamiki gətir mikrofonun yanına qoy. Ha, doğrudan. Ondan sonra itələ. Görəsən necə qoymalıyam deyir ha. Deyir, bura qoy. Çox olun level dizaynı, gəl. Hı. Hazırlaş. Hazıram. Gözlə 3, 2, 1, yibaş. Fuhuhuhuy. Uyda, xərtan o bir başına ne? Sandıqlar. Davay, tərcümə. Xiyar gəldi. Bıx, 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 bıx. Bıx, bıx. Çox qəşəy aldı səndi. Və qəşəy, 4 dən dinamikin var. Aha. Sənsən, xiyar. Hə, indi buraxa bilərsən bizi.
Mikrofonlar bəs elə bilirsiniz hələ. Və işıqlar. Və nəsə bax, və işıqlar. Oho, lazerlər. Sən birinci get, Cody. O, çox yaxşısan. Nəzakətli idi. Nəzakətli. Azərbaycan dili səviyyəm. Hədə qalxan qoy, mən də keçim də, ay sal. Mobile, nə oldu? Birinci keç, birinci keç, alı qız. Manpower. Əb. Gözdə, abbi. Aha. Hansı-hansını verir? Nə verir, abbi? Tak. CD. Aha, bir dəqiqə, bu da, bu, dur görüm. Rəqs eləməliyəm. Ayda. Çətin olacaq, ha. Vur, görüm, vur, görüm, qırmızını vur. Aa, əks istiqamətdə vurur. Dəqiq. Oho, aa. Oha. Nə var məndə? Dını bas, dını. Dını bas bir də. Tərs gedəcək, tərs gedəcək. Dını bas. Bastım. İndi A-nı bas. Ay yox. Sarını. Yaşılı, yaşılı, yaşılı. Ayda, səhv saldım sana. Bir dəqiqə, aa, bildim, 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 bildim. Mənə o tərəfi keçirməlisən. İndi şey bas, qırmızı, mən sana deyəcəm, qırmızını bas. Qırmızı nədə, amıx, qırmızı... Qırmızı, aa, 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 aa. Sənə qırmızı da, gömüsün kabelləri var. Üzündən əhlət, niyə? Çünki lazeri qalxan tutmalıydım, vozduq. Qalxan tutmuşdum, axı, işturasıdır. Tutmamışdım. Bax, əlimdə qalxan var. Gördün, qalxan var idi əlimdə. Səhv istiqamətə tutmuşdun. Aaa, okey. Ay, gözü dayan orada. Eləməliydim bunu. Ay, bir. Aa, gəs nələdən uğraş, onda yaxşı eləmsin. Fərqi yox idi. Fərqi çox idi, Burad, dən gör hansı tərəfə tutursan qalxanı. Eyni, bak, sizi o biri tərəfə tutmuşum, sonra o biri tərəfə. Burad, lazer ardan vurur. Ay, görmüsən? Düz tutmuşam da. Hə, nə oldu? Vur getsin, davay, dını bus. Lox! Dını bus. Vur qar. Dını bus, hə, dını bus elədim, bilət. Anı bus, anı bus. Qırmızını bus. İndi bus, bus. İndi D. D, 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 mal. Hə, bu uşaq kontrolünü hələ də oynamağı öyrənməyib. Hə, öyrənirəm, oynayıram rahatda, sənə nə, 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 nə lazımdır, dən? Yaşıl, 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 yaşıl. Qurban olum, yaşıl. Sən öyrək. Tak, haraya qədər? Vur hələ ki. Dını vur, dını vur, dını vur, dını vur, dını vur. Çox, geri get. Dik get. Zor temada lestirlədəm mə. Tema olma, zor olmağına zordur, no mən nə tək keçəcəm ora? Zordur. Gözünü keçəsən də. Biraz beklədə abicim. Ay, nə oldu? Öldüm. Aa, əlasan Cody. Biləm əyələm, biləm ki, mən məhkə şu an. Buradan hara bəs? Dəyənə, mən burada qaldım. Çıxamıram. Mətər çıxamırsan ki, çıxa bilərsən. Çıxamıram, haha! Mal, qayıt ba bura. Həbsə çıxdım. Düz gəl. O tərəfə, o biri tərəfə, o biri tərəfə, o biri tərəfə, o biri tərəfə. O biri tərəfə, mal, arxana dön. Gör, haradayım, mən sən hara gelirsən. Əmin sən ora getməliyik. Hə, düzdür, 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 my bad. Qaç, nə olur qaç, nə olur qaç da, amıq. Qaçmağa sənə nəcə verirlər, bu funksiyanı sənə nəcə verirlər. İşlətməyə sən də, ya mal. Hə, mırta, zapasda olsun deyə. Bəra, sən mırta beyin verirlər, bilərsən. Pulsuz paylayırdılar, mən də götürdüm. Sən götürməzdin. Bəra, çaş götürməzdim. Hə, burdan sonra ara. Aa, yox, yox, yaşıldı o tərəfdə, o tərəfə. O, bu tərəfə. Buradan belə. Buradan belə. Buradan belə. Bir dən gözlə. Qaç, mənə zəhk gəldi. Gözlə, mənə zəhk gəldi. Pazı. Şəhə yox, getdik. Niyə, zəhk qutardı? Zəhk deyilmiş, bildirim şeymiş. Bildirim şey, bildirim şey. Bildir biş biş. Bildirim şey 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 biş biş. Hay şey şey şey. Uf, eşitdin mi səsi? Ooo! Septim, blin. Fikir veririz də, mahnı oxuyuruz də, notuna uyğun.
Murat, mən başım çıxmır musiqidən. Dindiyum, eşitmirsən bunu? Onu eşitməyini eşitirəm onu. Ayda. İlin oyunu bilək. Gözlə, gözlə, bir şey yoxlamalıyam. Ayda, fuck! Septemada bak, buna bak, buna bak. Dəymə. Gördün mü etə möhkəməliyib? Gəl ə. Acaba ben mahnı oxuyaq burada. Ə, gəl görüm. Qalasın orada. Qəşə mahnı oxuyaq da. Gəl də qəşə mahnı mən sənin yas yerində oxuyacağım, gəl. Kodinin yas yerində də təbii ki sən nəzərdə tutmam, sən ürəksən sən. Amma yenə də mahnı oxuyacağım yas yerində. Yas yerində oxusam olardı. Bura sən yas yerində oxusam sonra mən düşmən elan edərlər. Ay yox, mən yazacağım şeyimdə ki mən özüm istəmişəm. Keseptim yas yerimdə mahnı oxusun bileti. Nabart oxumasa dostluqdan silirəm onu. Sənə vəsiyyətnamə hazırla. Bir dənə tarelkan altına deyir görüm əziz. Öləcəm. Yoxlayaq da. Yer get də qurban ol. Yoxlayaq da bura sənə nə gedir? Səsə bax. Hə, ölürmüşsən. Burada necə gedək? Burada necə gedək? Hara gedək? Elə baxıram. Hə, tapdım klaviş olaraq. Dəqiq. Gəl bura, bura gəlməz. Gəl bura. Mənim yanıma gəl. Mənim yanıma. Aha. Dəqiq klavişalardı, Murat. Oradır, Murat. Ayda, hər yeri kruq vurub ora getməliyəm. Uf, mahnıya bax, bilin rock'n'roll fanatı kimi bilə, ölürəm də indi mən. Nə bax? Oha. Regular show. Sən öl. Gəl. Of. İkimiz də eyni anda iş eləməliyik, hə? Uf. Ha, gözə getmə. Qayıt ora. Nə oldu? Adam kimi çıxmalısan üstünə. Hoppa. Aa, sən eləməliymişsən. Uf, belə zordur. Nə oldu ala? Aa! Oho! Yenə möhtəşəmlik. Hansı ki 13 saniyə davam edəcək gözü görüm. Nə olsun? Oho! Bu nədir belə? Mən bildiğimizi nə gözləyirəm. Mən basacağım, sən getməli olasın, hoppanmalı olasın. DJ olacağım. Diyan hə? Ay bax, bir dəqiqə. Sən bir şey deyəcəm, nəyə görə gamepad klaviaturadan daha zordur? Bax, belə gameplay görəcəksən, stick necə işlənir? Ə, gəl görüm stick bilə. Və burada PC-də mışqarın heç dursan belə eləyənməzdim. Nə var, gələ tez eləyəm. Davay. Qırmızını. Qırmızını. Davay, apar. Davay, biraz da. Aha. Qəşək. Davay Murat, mən burada konsentrasiya olmuşam. Görmüşsən, soxmuşam içimə. Əcəcə, hoppandın arqaşa. Bu nədir? Ooo, səs şey dinamikları eləyirəm. Davay, qırmızıla qaldır, Qaldıram. Ooo, temaydı bu. Nə ola məni? Aha, indi mən getməliyəm. Hə, indi mən eləyirəm eyni şey sənin üçün. Davay, gözə... Davay, xarı qaldır. Bəb, bülək! Qaldır, aşağıda. Qaldır. Davay, gəl yandı. Qəşək. Yo, maraqlıdır. Çox zordur, maraqlı sözdür mü?
Mən musiqi sevər deyiləm dəhşət. No musiqi sevərlər yəqin ki qiymətləndirdi bu. Mən qiymətləndirdim. Level design ümumiyyətlə bu partı, bu hissəni. Bu İran ilana oxşur. Bu kişi nə vardı nə var? Lampadan tapdıq. Demirdi lampıçıqa işıq qaldı bizə. Bir də ki mikrofon dedi. Deyəm mikrofonlar idi orada, ölü mikrofon. Oh, dedim axı ilana oxşur. Buna bax. Qərat eləyir özü. Hop, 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 hop. Azar bak gel. Davay brat, mən bunun başını qatıram, sən də öldürməlisən. Öl damıq. Başını biraz ay qaç oradan, qaç öldürəcək. Bir də qaç. Niyə öldürəm mən? Oxtur, oxtur. Davay. Axır ki. Getdik. Buna bax hər yer səs izolyasiyasıdır. Rapıram. Aa, sorry, gel yanıma. Davay. Davay, davay, yapar. Bir de gel, bir de basmalıyım ha. Aha. Aa, oxtur. Qorxdum ama. Gəl görüm, bu nədir? Ha, bu belə. Belə bildim, mən baş tutmalıyım. Sən dikanları bax aşağıda, səs izləyəsə dikanları ama. Sənə ləzzət edir. Çox yumuşaqdır. Nə vardı nə? Aha, biri də. Oxudur. Qəşək, əlasan. Ay, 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 ay. Belə, malım. Ayda! Sən niyə qaçdın burad? Burax məni, burax məni. Yedilər məni, yedilər məni, amma yedilər. Hətta yedizdirmək daha rahat idi sənə. Ha, burdan burası keçməliyik, gəl. Hadi, oxudur, oxudur, qaçaq. Hop! Bıç! Yedi. Ha, sən öl. Mənə düşsü, aaa! Ama siz çoxu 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 x'i bas. Ayda sensiz geldi mən yedilerim. Mən də yedilər. Dönə o mikrofonlar niye böyle uğraşdıq eləyir? Mən mikrofonumu heç belə eləmir. Çoxu çoxu x'i bas, x'i bas çoxu çoxu. Yox, bası saxlayıram monster. Bu nədir? Gel bura yanıma. Oxudur, oxudur. Davay, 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 oxudum. Vur, vur, vur. Oğurraş buraya. Davay. Axır ki. Oha. O, neydi? Ha, bu sən tərcümə edirsən. Aa, Cody, qaç. Qaç, Cody, qaç. Qalxdım. Qaç, qaç, qaç. Go, go, go. Of. Bu nə də? Mahnı hələ. Belə... Aa, ölmə. Belə epiklik, konkret də yəni. Bro, ən pis yerdə dirildim, ona görə öldüm. Hə, bro, hə. Tez o, tez o, of. Oha. Ərbə, blin, ərbə, ərbə, ərbə. Qəşə, ohohoho. Action, action. This is a nation has a bit action, action. Buna bax, bro. Sən canı. Bro. Sözüm yoxdur da, konkret rəy bildirə bilmirəm. Prosta qaçıram. Oyunun finaldır yəni, bilinir ki finaldır oyunda. Uff. Əmin sən final, brat. Son səhnələrdən biri də. Az gameplay qalmaq qalmaq. Səhv qaçdı. Loq. Ölürəm, ölürəm, ölürəm. Ölümü səni, brat, yücə. Hoppa. RB, RB. Rus de bu tipo kitaba görədi. Nəsə? İlanı biz öldürdük də yəni. Hə, onu deyir. Hə, yəni şey, sənin oyun üçün dedi. Hə, eşitmədim. Ya, daha doğrusu fikrim orada deyil konkret. Heç orada deyil, bilim. Belə sonluq. Demək olar sonluq da yəni. Hə, bundan nə vaxt dalaşacağıq indi bundan?
Ümidlərim heç olmaz. Davay, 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 davay. Başım post. Baş gedəcək bax. Hop. Gözlənilən idi. Çox yaxın idi bizim. Hala, sən abi, sən abi. Çox qəşəng aldı mikrofondan. Mikrofonla bu deri idi, ilan idi. Hansı ki az qalırsın bizi öldürürdü. Amma həldə yaşayırsınız, həldə nəfəs alırsınız. Takışlar malatçı. Aynen 4 dənə mikrofon. Təbrik edirəm. Mirali bizə light. İşıqlar. Light. Light qaldı bilə. İşıqami light qaldı. Yagami light. Yagami idi, işıqami idi nəysə ondan. Gagami light. Gagami light. Gagami light. Gagami like. Aa, bunu görmüsəm nəyilər bunların TikTok-da falan. Görməz olaydım, bilirəm. Aa, bir dəqiqə, bununla bir şey qurmalıyıq. Bu mırta deyil burada. Vsyo, bu hazırdır, o birisini qoymaq lazımdır. Dəqiq. Neymək lazım tam olaraq tutmadım əslində. Reseti vurma! Gördün nə ayırmaq lazım? Düzgün düymələr sıxmaq təxmini. Davay, biraz da, biraz da, biraz da, biraz da. Mırta vurursa və salam. Yo, hamısı mırta deyil, bax, indi gördün. Mırtaydı bura, of. O, nə qış ışıqlara bax. Ohohohoho. Mah, nəyə gəl? Söz zəhər səslərdir, Kodi. Bəlkə də hit deyil, hit düzətdi, bəlkə də hit deyil, amma musiqidir də yəni. Qəşəm mahnıdır ha, pis deyil, öz aramızdır ha? Haa. Ooo, sən hələ oxuyursan, bak, bir şey tema qaltıldı. Hələ ona görə oxudum. Mələ istəyir. Ooo, əh. Tərcüm elə. Sənə üçün projektdir deyir. Sağlamı lazımdır. Yaxşı da mən qəşəy oxuya bilərsən. Yox, Kodi, mən işıqları idarə eləməyə tərcüm eləyirəm. Deyir və aşağı düş. Sən dedi, sən o üçün dedi. Okey. Deyərsən, mənim vaxtımdır. Parıldamağa. Parıldamağa, okey. Oh, shit. Yəq, bu. Amma işıqda qalmalıyım. Canın gedir. Davay, hop elə. Hop elə də. Nədə? Yüzünə nəhlə? Bu, buna baxı! Gəl. Gəl. Gəl, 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 gəl. Hoppa. Niyə? Niyə? Gözlə. Gəl, tez gedək. Mən sıxsam... Yaşılı sıxla mənə. Qaldım, qaldım. Gözlə, can dolur. Səslər oxşar oldu. Gəl. Davay, qəşək. Deyəm, burada bundan... Ha. RB. Aha. Yox axı. Ha, bir dəqiqə, o sağ hopam. Ha, bax, bura. Aha. Getdim. Amıq. Getdim, davay. Get! Burada qalmalıyım. Aa, ikincisini də tərpədə biləm. İndi sarıda qalmalıyım, yoxsa təsi yaşıldı. Aaa! Lan! Karı getdi. Bilmirəm. Aha. Birini bura. Birini bura bağır yazan. Sağa, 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 gör, harada nə var. Yaşılı sağa elə. Qırmızını orada saxlamalısın, deyəsən. Məlum məsələ, getdik. Köpoğlun texnologiyasına bağlı. Ha? Apar görüm. What the f... Apar da! Amıq yüzündə nəhli. Diyanə, sən niyə getsən ki, elə tələsirsən, burad? What the fuck? Bilmirəm. Şeyə dəydin. Get, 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 get. Getdik. Nəzini? Aha, qırmızının o tərəfə də. Qırmızının o tərəfə. Hələ fərqi var, qırmızı, yaşıl. Eləyir, eləyir, eləyir.
Ha bax, ha nə qalsan ha. O axtarırdım da. Sağa bax, gör orada hoppana bilərəm o tərəfə. Yox. Heç lazım deyil. Gözlə, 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 qoy qırmızını da aparım. Ay, biraz çətindir ikisini də idarə eləmək. Apar qabağa, apar qabağa, apar qabağa. Növbə ilə burası, gözlə. İndi sürətli olacaq. Bak, 3-2-1. 3-2-1 bilə. 5-6-7. Tez ol, tez ol. Mənlik də dəxlisi yoxdur, sən hoppanamırsan. Gözəm, 3. Daha getdik, getdik. Avtomatik getdi şıx, aha. Nəysə də öldük. Ooo, əladır. Əla tim olduz mənim sayımda. Və indi light sizindir. A light assistion, yəni işıqlandırma. Şıx. Mən sonunda Azərbaycan zirədim. Axır ki, hə, qəşək. O, mey, bax. Zabor. Uf. Oha. Oha. Müthiş. Go, qəşək görünür, hə? Başqa nə lazım bizə? Mən o səhnəyə çıxmıram. Ayaq istəməyə, sən xoşlayırdın oxumağı. O, prosto elə belə hobi idi. Gülməli. Sadəcə toy hobi deyildi. Milyon insan yanında oxuyordu. Və... Ay, çox sağ ol, Cody. Dəs, bu bizə bəs eləməyən budur, muzikantlar. Orada bayaq dedi ki, muzikantlar falan da var idi. Ələ sizə orkestr. Deyir bəlkə onu tırkalamayasan. Getdik, orkestr tapmalıyıq. Şahmat oynayaq, şahmat oynayaq, şahmat oynayaq. Minigame, ooo, minigame şahmat. Ciddisən? Tak, bir dəqiqə. Ooo, mod tez oyun və şey, onsuz oyun. Ooo, biz tez oyun oynayaq, tez oyun görək. Burad, mən şahmat oynamağı bilmirəm də yəni. Şahmatın özünü yoxsa? Yox, mən sizə başqa bir şey olmalı deyəsəm. Aaa, şahmatın özü. Konkret şahmatdır. Hə, xodlu gəl. Mən oynamağı bilmirəm ki. Həm, bacararsan. İnanıram sənə. Yəni, animasiyalarına bax, bir də var. Yapışılır bilər, pükülürlər. Mən konkret random gedirəm də, prost. Hala, yedik. Oh. Oh, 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 Grandmaster. Grandmaster bilet. Grandmaster bit. Tak, gözlə eləyim ki, maraqlı olsun. Tez qurtar, ölüm. Tez ölmədin, olar. Başım çıxmır da, başım çıxsaydı da onu yartıxım. Amma qəşək xod elədin indi, ha, onu deyim sən. Gözləri bəyəm, mən qəşək xod elədim. Brat, nə, şaşqı məntiqindən gedirəm. Ayda, yox, mən malam. Ox, nə babat deydi, şəp belədi. Uğraşımıq. Uğraşımıq olsun o. Daşlar burası yemək xoşuma gəldi, yedim ikisini. Hələ, brat, hələ. Mən udussam indi çox mırtıla. Bu yox, bu yox. Bunu eləsəm gec gedəcək bundan. Buna bax, oyun göstərir mənə ki, bura geçsəm bu olacaq. Hələ də olsun. Allah. Ha, vaxt da verir bi. Amma onunla yiyilmir. O peşkan yiyir, peşkan yiyir. O birisi peşkanla mal. Peşkanlar böyrək yiyir. Böyrək yiyir? Hə, düz gedirlər, böyrək yiyirlər. Qəribədirlər, bilirəm. Amma şahmatın qaydaları budur. Şahmatın çıxaranın atabatasına nəhlət. Hansısa hindudur. Amma ki, hindular. Amma ki, hindular. Bekardılar onlar. Niyə belə şey çıxardılar? Yaxşı, sarafatsız şahmat çox zor bir şeydir. Nə oldu, ondan yer elədilər. Rakirovka deyilir buna. 2-0 və 3-0. Bu 3-0 idi. Uzun söhbətdir. Uzun sözün qısası elə də, amıq. Amıq, belə... Nisab, Rakirovka nədə baş salın burada? Qısa izah eləməyə çalışır. Fikirləş, izləyicilərin bilmir.
İzləyicilər gedin Google'da aktarın. Mən uğraşırdım. Oh, çox sağ ol. İndi sənə Məlid deyəcəm, xəbərin var. Məlid qutardı, 3 dəqiqə vaxt bu burada uzatmaq istəmirəm. Şax. Qəşə söz deyərdim, amma şaxı bağlamalısan, mal. Şax nədir? Budur şax. Daş. Eləmə də, o zarafat eləmə. Görsən özümü soxdum, içimə heç nə eləmədim. Hala, topun getdi, bir dənə də şax. Hə, zor. Al, bir dənə onu yu da, yi də onu orada. Nə yapsın lan? Mən prost gedirəm. Tak. İndi şahmatı oynaya bilən və mənə baxan adamlar bu dəqiqə əzab çəkir. Bizə getmək bizə yerin qaldı. Ay, yox, ay, biləm, malam. Vəziri, nə yemədin vəziri, xiyar? Nə biləm, yemək olurdu. Mən indi gördüm ki, yemək olurdu, neysə, uduzdum. Hə, gedək, yaxş. Vəzirdə mən uduzmalıydım. Gedək, bir də oynamayacağım şahmat. Gözəyəm, bəlkə burada yenə nəsə var, nəsə böyle yaman yuxarıya gedir. Çoxu kitablarımız var idi burada, kodi. Ha, mən tərcümə eləməliyəm, yaddan çıxdı. Xiyarsan, ey, bəx. Niyə olmur çıxaq yuxarı, niyə bozduq otavır? Bu nədə, hara gedir bu? Gəldiyimiz yerdə. Hara? Ən biriniz, ən başlı gəldiyimiz yer. Yadını deyil. Nədə çıxdın ora? Bu nə verir bizə? Necə çıxdın, mən necə çıxım ora? Ayda, battı. Ha, putana! Burada mini game var. Deyirəm də, açmadığımız mini game var. Mən orada necə gəlməliyəm? Maraqlı sualdır, bayaqki yerdən qalxı yuxarı. Çalışacağım. Yol bilmirəm, axardan da. Blin, sıbdım, ittim azdım, haa. Qayıt da sakin deyir. Necə qayıda bilmirəm? Məsələ oradadır. Ay, daha cidden bilmirəm. Burad, mənə bax, gör ardayam. Bildimi hardasan, amma necə qalxan? Burası qalx da, yuxarı qalx, sağ tərəf. Baba, sola gir kitabların üstünə. Sola. Sola, burada. Mən sənə baxıram bu dəqiqə. Sol, burad, sağ doğru. Nəsən, gişsən? Sənsən gic. Bunun üstünə bəlkə, hə? Sağa bax. Aki. Aha, bildim. Yadma çüşü, biz buradan gəldik. Ora deyil. Qapıların içində keçdi axı. Oradan gəlmişik, ora deyil. Okay. Qalx dava yuxarı kitablarla. Kitablarla qalxdıq biz. Burada. Dava get. Okay. Bax gedirəm. Davay. Hoppam buradan yuxarı. Get. Hoppam. Balığın yanına. Ay sol. Gözlə indi. Hara geçsən, bax. Ağıllı, bax. Bu denə, indi sən denəm də. Hara getməliyəm? Gözdə. Valla, balığın yanındayım. Burad, bax, bura bax. Sən düz üstündəyəm. Məsələ də oradan getməyə bir yol tapdı mənə. Burad, mən görsən. Küncə get. Hədə küncə. O. Nə künc? Künc haradır? Ay sal, gəl o tərəfə. Gəl o tərəfə, orada kitablar var. Kitabların üstündən. Bax, görsən kitablar var. Ha, gördüm. Bax, bura nə gəldin, mənə söyürdün ki, hara gedirsən. Yox, sən başqa tərəfə gedirdin. Qəşək. Aha, qəşək. Gəl bura. Sonuncu mini game-dir yoxsa? Hələ sonuncu deyil. Nəm, kim bilir, bəlkə də var. Bəlkə var, bəlkə yox. Sol şirəs nədir bəzi? Nəm, prost heyvan səs çıxır, bilmirəm nədir. Bu nədir? Kim birinci stil oturdu? Stil oturdu səpədə. Hansı düymə ilə? Mən ən yaxşı idim bu oyunda. 2, 1. Hansı düymə idi, mən də bilmirəm. Yoxladım sənin üçün, B düyməsi idi. B düyməsi hansıdır? Oy, B deyirəm, X, sənin üçün X-dir. Soldakı tayım.
Loh. Bax, şimdi sən soğuk vaxtında momenti tutmalısan da. Timing. Sen benden tez bastın. Yox, mən heç eləmədim. Mahını qutarmırdı. Neyse, hoşuma gelmedi oyun. Bilsen neye göre basıram ben. Orada I düyməsi yazılırdı. Saki. Gel, zəhləm getdi oyuna. Bas, bas, bas. Gözlə, bir ne oynayalım. Bana maraqlı. Belki ben tutmadım, gözlə. Bir de bu strefs yok. Maraqlı. Maraqlı. Buna bas, ne olur? Koy görək, ne olur? Ve orada, burası son üstünde I düyməsi yazıldı. Abad yenə. Loh. Abad yenə. Tutamıram tema. Deyəsən, səssiz olan vaxtda oturmalısın. Hə də, səssiz olan vaxtdır. Gözlə. Xeyr yoxdur. Gözlə. Temanı tutmadım. Ala, mahnı dayanan kimi otu basmalısın. Bını basmalısın dayananda. Bəs mahnı hər iki dayanmır. Mahnı random vaxtda söndürə bilirlər. Görürsən, o mahnı səsə görə adam elə bilir ki, şeydir, sönəcək. Amma temanı tutmadım. Səssizliyi olmalı. Səssizliyi olmalıdır. Mahnı heç olmamalıdır. Gözlə, bir heç nəyə basma. Niye bastın ama? Ne bileyim. Boş ver, gettik. Məncə də boş ver, nəsə bir anormal oyundu. Realda daha yaxşıdır. Realda hə, bir-birinin belinə çıxırsan. Qoymaqları pis deyil, amma daha yaxşı reallaşdırmaqlardır. Məsələn, mahnı random yerdə sönmür heç. Amma random yerdə sönməlidir. Gel, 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 gel. Bulamışqan arasında qaldım, gözlə. Biz hara getməliydik? Gel arxaya, aşağı bak burada. Duman zad var burada, gel.